Bugün iyunun 28-i şənbə günüdür dəyərli izləyicilər. Bir mühüm xəbəri diqqətinizə çatdıracağım. Rusiyada təzyiqlərə məruz qalan və öldürülən Azərbaycanlılarla bağlı. Belə ki, üstəgəl düyməsini vurub kanala abunə olun, mən sizə xəbərin detallarına keçirəm. İyunun 27-si səhər saat 5-də yatdığımız yerdə evin qapısını qırıb maskalı şəxslər mənzilə hücum etdilər. Bunu Oxaz saytının açıqlamasında Rusiyanın Yekaterinburg şəhərinə hücuma məruz qalan Səfərovlar ailəsinin üzvü Məhəmməd Səfərov deyib. O bildirib ki, maskalı şəxslər xüsusi hazırlanmış dəmir alətlə mənzilin qapısını qırıblar. Birinci qapı döyüldü. Anam dedi ki, sahə müvəkkilidir. Yerimdən durub qapıya yaxınlaşdım. Gözlükdən baxanda gördüm ki, qapıda 20-yə yaxın maskalı şəxs var. Dedilər ki, 3-ə qədər sayırıq, qapını açmasanız qıracağıq. Mən qapını açmağa macal tapmamış qapını qırıb evə daxil oldular. İçəri girən kimi hamımızı uzatdılar, yerə çıxdılar belimizə. Bellərindən dəmirli kəmərləri açıb başımıza bizi başladılar döyməyə. Məni, qardaşımı və atamı lüt soyundurdular, başladılar həmin kəmərlərlə bizi vəhşicəsinə döyməyə. Heç kimə heç nə demirdilər. 40 dəqiqə bizi evdə vəhşicəsinə döydülər. Sonra üçümüzü də yerlə sürüyə-sürüyə gətirib Qazel markalı mikroavtobusda ayaq altına atdılar. Sürüyəndə ayağım burxuldu. Dedim ki, yeriyə bilmirəm. Başladılar yenə döyməyə ki, ayağa qalxmasan, yoxsa öldürəcəyik. Üçümüzün də boynundan basıb sürüyə-sürüyə atdılar maşına. Sonra yenə Qazeldə yerə yıxıb çıxdılar üstümüzə. Bizi maşında döyə-döyə apardılar polis idarəsinə. Qardaşımla məni bir kameraya saldılar, atamı ayrı kameraya. Kameraya salan kimi başladılar bədənimizə elektrik cərəyanı verməyə. Elektrik cərəyanı verirdilər, döyürdülər, işgəncə verirdilər, deyirdilər ki, Paşayevi tanıyırsınızmı? 2001-ci ildən danışırdılar, başqa heç nə demirdilər. Elə ancaq onu soruşub döyürdülər. Dedim ki, mən 1997-ci il təvəllüdəm. 2001-ci ildə mənim 4 yaşım olub. Dedilər ki, yəqin atandan işlərsən, boynunu al. Dəyərli izləyicilər, həmin Səfərov deyir ki, Səfərov soyadlı həmin gənc deyir ki, polis idarəsində onlara deyiblər ki, ya döyüb öldürəcəklər, ya da könüllü formada Ukrayna döyüşlərinə göndərəcəklər. Dedilər ki, ya sizi döyə-döyə öldürəcəyik, ya da Ukraynaya müharibəyə göndəririk. Mən bilirdim ki, 2018-ci ildə Rusiya vətəndaşı kimi onlara bildirdim ki, 2018-ci ildə Rusiya vətəndaşı kimi hərbi xidmətdə olmuşam. Dedilər ki, fərqi yoxdur. Sonra yenidən başladılar bədənimizə elektrik cərəyanı verməyə. Sonra məni qardaşımdan ayırıb dəhlizə uzandırdılar. Dəhlizdən keçən hər kəs məni vurub üstümdən keçirdi. Başıma, bədənimə, qardıma təpiklə vurub keçdilər. Sonra məni ayağa qaldırıb dedilər ki, qol çək, səni Ukrayna döyüşlərinə göndəririk. Ya orada öləcəksən, ya da polis bölməsində döyəcəyik. Sənədləşmə aparırdılar ki, məni və qardaşımı Ukrayna döyüşlərinə göndərsinlər. Elə bu vaxt Azərbaycanın Yekaterinburgdakı diasporunun sədri Şahin Şıxlinski gəlib bizi onların əlindən aldı. Yoxsa bizi qol çəkdirib Ukrayna müharibəsinə göndərəcəkdilər. Şahin müəllim danışıqlar aparıb məni və qardaşımı azad etdi. Hazırda yeriməyə çətinlik çəkirəm deyə Məhəmməd Səfərov bildirib. Dəyərli izləyicilər, siz də hadisə ilə bağlı fikirlərinizi şərh bölməsində yazın.